Belarus prezidenti Aleksandr Lukashenko Sankt-Peterburqda Rusiyalı həmkarı Vladimir Putinlə danışıqlar zamanı bildirib ki, Birləşmiş Ştatlar və NATO təyyarələrinin nüvə döyüş başlıqları və nüvə yükləri daşımağa hazırlaşan təlim uçuşlarından çox narahatdır. Bütün bunlara cavab olaraq güzgü cavabını nəzərdə keçirməyinizi xahiş edirəm. Onlar nüvə başlıqları daşımaq üçün təlim keçirlər. Xahiş edirəm, heç olmasa nüvə başlıqları daşıya bilən təyyarələri uyğunlaşdırmaqda bizə kömək edin deyə Aleksandr Lukashenko bildirib. Öz növbəsində Belarus prezidentinin müraciətinə münasibət bildirən Vladimir Putin isə deyib ki, onlar amma güzgü cavabını verməyə ehtiyacı yoxdur. Sizinlə razıyam ki, biz müttəfiqlərimizin təhlükəsizliyini təmin etməliyik. Belarusun ixtiyarında Su-25 döyüş təyyarələri var. Biz onları modernləşdirib sizin istifadənizə verəcəyik. Bundan əlavə, biz yaxın aylar ərzində Belarusa İskəndər-M əməliyyat taktiki raket komplekslərini təhvil verəcəyik deyə Vladimir Putin əlavə edib.